Bismillahirrahmanirrahim. Salam, xoş gördük sizləri. Allah ibadət itaətlərinizi, dualarınızı qəbul etsin. Oruc namazlarınız Allah dərgahında qəbul olsun. Bu gecə Qədr gecəsidir və ən çox tövsiyə olunan Qədr gecələrindəndir. Hədislərdə qeyd olunub ki, 23-cü Qədr gecəsini heç vaxt badə verməyin, çalışın o gecəni əhya saxlayın, dualar eləyin. Çünki ən çox qədrin məhz 23-cü gecə olduğu hədislərdə qeyd olunmuşdur. Mən inşallah sözü uzatmadan Kamal qardaşıma söz verirəm. İnşallah öz gözəl tilavəti ilə bizi feyziyab etsin. Ondan sonra yenə də əziz və dəyərli ustadımız Hacı Əhlimanın hüzurundan istifadə eləyərik. Ya Allah. Əuzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Hamim. Tenzilul kitabi minallahil azizil alim. غافر الذنب وقابل التوب غافر الذنب وقابل التوب شديد العقاب ذي الطول لا إله إلا هو لا إله إلا هو إليه المصير. بسم الله الرحمن الرحيم. حميم. تنزيل الكتاب من الله العزيز العليم. غافر الذنب وقابل التوب شديد العقاب ذي الطول لا إله إلا هو إليه المصير. ما يجادل في آيات الله إلا الذين كفروا فلا يغررك تقلبهم في البلاد. كذبت قبلهم قوم نوح والأحزاب من بعدهم. وهمت كل أمة برسولهم ليأخذوه وجادلوا بالباطل ليدحضوا به الحق فأخذتهم فكيف كان عقاب. Maşallah. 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 وكذلك حقت كلمة ربك على الذين كفروا أنهم أصحاب النار. الذين يحملون العرش ومن حوله يسبحون بحمد ربهم ويؤمنون به ويستغفرون للذين آمنوا ربنا وسعت كل شيء رحمة وعلما. الذين يحملون العرش ومن حوله يسبحون بحمد ربهم ويؤمنون به ويستغفرون للذين آمنوا ربنا وسعت كل شيء رحمة وعلما فاغفر. Maşallah. فاغفر للذين تابوا واتبعوا سبيلك وقهم عذاب الجحيم. ربنا وأدخلهم جنات عدن ربنا وأدخلهم جنات عدن التي وعدتهم ومن صلح من آبائهم وأزواجهم وذرياتهم. Maşallah. إنك أنت العزيز الحكيم. Maşallah. السيئات يومئذ فقد رحمته. وقهم السيئات ومن تق السيئات يومئذ فقد رحمته وذلك هو الفوز العظيم. صدق الله العلي العظيم. Allahümme salli ala Muhammed və ali Muhammed və accil fərəcəhum. Allah qəbul eləsin. Allah razı olsun. Allah razı olsun. Allah köməyiniz olsun. Allah köməyiniz olsun. Hacı, salam aleykum və rəhmətullah. Allah razı olsun sizdən ki, yenidən bizim dəvətimizi qəbul edib gəlmisiniz. Allah Teala ibadət itaətlərimizi, dualarımızı qəbul etsin. Allah nəfəsimizə daha da bərəkət versin inşallah. Təşəkkür, Allah kömək olsun. Allaha şükür edirik ki, bizə tövfiqi bu köməkliyi verdi. Bir Qədir gecəsində də nəsə bir şey eləmək fikrindəyik inşallah. İnşallah. Allah kömək olsun. Allah köməyiniz olsun. Allah qəbul eləsin. Ya Allah, Hacı, bugün istəyirəm ki, Həzrəti Əmirül-Müminin əleyhissalamın sonuncu vəsiyyətindən danışaq. Bugün, yəni, onun xüsusi bir əhəmiyyəti var. Elə biz bu Ramazan o vəsiyyətnamədən bəzi hissələrinə toxunmuşuq, həm Mir Cəfərlə, həm tək olanda. Amma onun önəmi o qədər çoxdur ki, mən istəyirəm elə sizin dilinizlə də bir dəfə o vəsiyyət haqqında bir qeydlərinizi eşidək inşallah. Bəli. Buyurun. Bismillahirrahmanirrahim və bihi nəstəin. İnnehu xeyru nasirin və muin və sallallahu ala səyyidina və nəbiyyina və alihi tahirin və lənətullah ala ədəihim əcməin. Allahın salavat salamı olsun Peyğəmbər və əhl-i beytinə və pak möminlərə, bu gecəni oyaq qalan möminlərə, oyaq qalan gözlərə, səhərə qədər Allaha xatir yatmayanlara ki, qiyamətin günündə var, bütün gözlər ağlayacaq, bir neçə gözdən başqa ki, onlar qiyamətin günündə ağlamayacaq, biri də Allaha görə səhər eləyən gözlərdir. Elə hər bir zamanda, Qədr gecəsində, Əhya gecəsində də xüsusi önəmi var, neçə bərabərdir. Bu Qədrin axırıncı gecəsidir, çox əhəmiyyətlidir. Birinci Qədr gecəsində də biz dedik ki, bura bugün möhürlənəndir də. Bəli, ola bilər ki, imza, bəli, bu gün imza atılır. Ola bilər kimsə eləyib birincidə, ikincidə saxlamayıb, Allah eləməmişkən. Amma onlar ki, eləyib, saxlayıblar, bu gün imzalanacaq. Amma onlar ki, hansısa bir zərurətdən, hansısa bir qəflətdən birinci, ikinci gecə eləməyiblər, yenə gec deyil. Yenə də Allah mərhəmətlidir, rəhmətlidir və elə o təlafi eləyə bilərlər. Bəli, o fota gedənləri tamamlaya bilərlər. Allah Teala görsən, bəzən insanın bir dənə elə o məqsəd yönlü baxışına, işarəsinə görsən günahlar bağışlayır. İnsan bu gecədə Allahla rabitəsini qura bilsə və yenə də mən təkrar deyirəm, xüsusi bir dua lazım deyir. Olanlar hamısı qəşəngdir. Amma biri indi oxuya bilmir, bilmir, vaxtı yoxdur. Amma elə öz dilində, öz sədaqəti ilə, öz səmimiyyəti ilə bir dənə mehriban dostla necə danışar, bir mehriban sirdaşı ilə necə dərd dil eləyə bilər, razı niyaz eləyə bilər. Bir neçə saat qalıb sübhə, burada o keçən əhyaların da qəzaların yerinə yetirə bilər. Olar ki, məsələn, ola bilər mən, sən birinci, ikinci əhyada nə qədər yazdırmışıq, bu heç nə yazdırmayıb, amma bu gecədə bizdən də bir sözlə, bir kəlmə ilə, ondan sonra bir hərəkətlə, bir ürəyin sınması ilə, yəni İndi qulubun münkəsirə elədir də, səhv eləmirəmsə. Mən o sınıq qəlblərdəyəm, Allah Taala deyir ki, o qəlbin sınıq. Bəli. Ki qəlbi sınar, Allaha yönələr. Bir anlığa insan o qəflətdə olur, bir anlığa bir hadisə törədir. Bəli. Ondan sonra bir ziyanlıq vurur. Bir anlıq adam qəflət edir, görsə maşın çıxdı əlindən yoldan, bir hadisə törətdi. Bunun bu biri tərəfdə də var. İnsan bir anlığa dünyadan qəflət eləyər. Bir anlığa dünyanı yadından çıxardar. Belə dünyanın rolunu buraxar, sükanını buraxar. O bir anlıqda bir aləmə düşər, oradan elə şeylər tutar ki, adam 70 ildə görəsən onu tuta bilməyib. Bəli, bəli. O Allahın əlindədir, bəndənin də öz əlində. Bu başı bəndə. O anı tutmaq, yaratmaq bəndədən də Allahın da bütün o kameraları çəkir də, gözdən qaçmayacaq. Fəmən yəməl misqalə zərrətin xeyrən yerə və mən yəməl misqalə zərrətin şərrən yerə. Misqal qədər nələr varsa hamısı hesablanır. Və əhsəynahu ma qəd inna nəhnu nuhyil mauta və nəktubu ma qəddamu və əhsəynahu fi kitabin mubin. Ayaqlarınızı kullu şeyin əhsəynahu fi imamin mubin. Fi imamin mubin, bəli. Ayaqlarınızı da hara qoyursunuz, ayaqlarınızın altında nələr qalır və ma təsqutu min vərəqətin illa ya'lemuha. Yarpaqlar göydən düşür. Allah hamısından xəbərdardır. O insan da bir an qəflət çox pis şeydir. Amma çox qəşəngdir ki, insan dünyadan qəflət eləyir, dünyaya baxmıyor, dünyaya əhəmiyyət vermir. Birinci əhyada idi, səhv eləmirəmsə, ya İmam Həsən əleyhissalam mövludunda idi, dedi İmam Həsən əleyhissalam deyir, mənə qardaşlardan biri dedi ki, bu hədis Əli əleyhissalamdan, dedi İmam Həsən əleyhissalamdan da var, Əli əleyhissalamdan da var. Əli əleyhissalam deyəsən Osman ibni kim idi, onun barəsində idi ki, onu dost tutmuşdu, sevirdi. Osman çox belə, o Osmanın Hüneyf idi ya o birisi idi, ikisindən biri idi. Ya o ikisi də Əli əleyhissalamın yaxını idilər. Bəli. Bəli. Əbazər haqqında da deyəsən deyirlər, o dostun kimliyi Əbazərdir ya da sizin buyurduğunuz o Osmandır. Ki o Əli əleyhissalam. Mənim yadımda elə qaldı. Biz o qardaşla yazışırdıq. O mənə dedi ki, filan kəsdir. Sonra da ardınca qayıt dedi ki, dedi, gör insan nə qədər xoşbəxt olmalıdır ki, imamın dilində misala çevrilməlidir. Bəli, bəli. İmam dilində onu başqalarına nümunə kimi göstərməlidir. Biz onun adını da bilməsək, səhv də bilsək, əslində heç bilməsək də kimin barəsindədir. Bu sözlər ki, biz ibrət ünvanında danışırıq, bir dənə elə bir baqiyatus salihatdır, onun hesabına nələrsə gedir. Belə bir adam olub, Allahın belə bir mömin bəndəsi olub, Allahın imamı dünya əhlinə ibrət göstərməkdən ötürü, dünya əhlini düz yola çəkməkdən ötürü ondan istifadə edir. Elhamdülillah. Yərhəmkəllah. Ondan istifadə eləyib. Deməli, bunun üçün bir dənə baqiyyatı salihatdır. Biri quyu qazdırıb suyun içirlər, biri bağ əkib meyvəsini yeyirlər, biri yol çəkdirib körpü salıb camaat gedir, gəlir. Bunların hamısı kiçikdir bunların yanında. Bəli, bəli. Ki, insanların hidayətindən ötürü. Çünki İmam şu ayənin təfsirində deyir və suqnahu ilə bələdin məyyitin, biz o ölü şəhərlərə buludları qovduq, orada bunlar sulandılar və göyərdi yer. İmamdan soruşurlar ki, bu baharda yerin göyərməsidir filan. İmam deyir, onun əsas mənası odur ki, sənin vasitə ilə Allah bir nəfəri hidayət eləsə, 40 il bir dənə quru vilayətə o rəhmət yağışının yağmağından nədir? Yaxşıdır. İndi birinin məsələn bir dənə maşını var, aparır çölün ağaclarını suladır ki, o ölməsinlər bunlar. Dirilik yaxşıdır, yaşıllıq yaxşıdır. Yolla gəlib keçən insandan, heyvandan biri bunun kölgəsində oturar, biri yarpağından düşər, bir dənə qoyun yer, bu heyvan yer, bu özü bir dənə gözəl işdir. Hatəmi Tay aparıb çöldəki quşlara buğda səpirdi, müşrik ola-ola. Bu qəşəng işdir, yaxşı işdir. Amma insan gələ bir dərəcəyə çata, insanların hidayətindən ötürü hər yeri suluya. Özdə kimin adı ilə, dili ilə bir dənə müqəddəs insanın, İmam Əlinin, İmam Həsən əleyhissalamın dili ilə. Bax, bu insan üçün böyük xoşbəxtçilikdir. Bir an insan dünyadan qəflət eləyir, dünyaya göz yumur. Hətta sonra təzədən qayıtsa adi halına da belə, O anda tutduğun tutub. Hacı, siz çox gözəl bir məqama toxundunuz. Mənim özümə də çox təsir elədi. Əslində biz çalışsaq ki, məsələn, İmam Zamanın dostluğunu qazanaq, diqqətini cəlb eləyək, məsələn, xüsusilə elə bu gecələrdə, nə bilim, indi imzanı o eləyər də, imzanı İnşallah, yer üzündəki imzası bəli odur. Mələklər ona nazil olar, bəli, o imza eləyər, son sözü o deyir, Allahın vəlisidir, Allahın hüccətidir. Quranda da buna çoxlu nümunələrimiz var ki, məsələn, böyük bir bəla göndərəndə Allah Teala, mələklər, məsələn, Lutun qövmü üçün bəla aparanda gəlib Həzrət İbrahimdən imzanı aldılar, onun razılığını alıb getdilər. Allahın yer üzündə hüccəti odur. Allah onlarsız işin görmür. Bəli, bəli. Onlar imzalayır, Allah qəbul eləyir, onlar imzalayır, Allah rədd eləyir. Bəli. Yəni, bəlanı götürür, ya bəlanı göndərir, ya neməti göndərir. Bəli. İndi bu gecə ümumiyyətlə həyatda insan özü üçün bir hədəf qoya ki, mən dostlaşacağam. İmamla dostlaşaram. İnsan dirildər, bu hədəf insanı dirildər. İndi insan dostluq qədri bilən olsa, insan dostluq dəyəri bilən olsa, həqiqətən dostluq insan üçün belə dərk olunmuş bir məfhuma, mənaya çevrilsə, ondan sonra insan dostluqda gedər, tapar onu. Biz bəzən o Allahın həqiqi dostlarını tapa bilmirik, ona görə dost nə üçündür onu bilmirik bəzən. Dost nə üçündür, dost nədir bəzən onu bilmirik. Və Allah, məsələn, adam eşidəndə məsələn, bir dənə bir şey var, gedir axtarır, onu tapır. Amma görürsən, adam min dənə şey alıb, o yoxdur, almayıb onu, niyə ondan xəbəri olmayıb. Dostluq bizim bəzi şeylər kimi dilimizdə elə belə şüar olub, amma əsl dost necə olur, həqiqi dost necə olur, həqiqi dost adama harda lazımdır. Bunları başa düşəndən sonra insan gedər, o həqiqi dost ki var, onun qapısını heç vaxt onun qapısından boş qayıtmaz. Biz öyünləri bir, hamımız danışmışıq o bu sözlərdən, öyünləri bir yerdə idi, mən bu mövzuya işarə elədim. Həzrət Yusufun qardaşları bir neçə dənə cinayət eləmişdi, cinayət idi o. Nə qədər istidə Allahın Peyğəmbərinə demək ki, İnnə əbana ləfi zəlalin mübin, atamız aşkar azğınlıqdadır, özdə adi ata deyirdi, Allahın Peyğəmbəridir. Onun əmanətinə xəyanət eləmək, Həzrət Yusuf belə. Sonra gəlib allatmaq, canavar yedi məsələn, əkələhu zeyb. Quyuya atmaq, öldürmək istəmək, qul kimi satmaq, bunlar. Və bu işdə peşman olmaq əvəzinə, istiğfar eləmək əvəzinə, elə bu işdə də israrlıdırlar, davamlıdırlar. Axır gəlirlər bir məqama çatırlar, bu boyda günahlardan tövbə eləmədən, hələ günahkar bəndə kimi, ondan sonra atalarından halallıq almadan, bu elə bil aludəçiliyin içərisində girirlər Həzrəti Yusufun sarayına. Ya əyyuhəl əziz məssənə və əhnənə zor. Və ey əziz, ey padişah, bizi və ailəmizi çətinlik sıxıb. Avfilənəl keyl. Bizim bu qabımızı doldur. Və təsəddəq əleyna. İnnəllaha yuhibbul mütəsəddiqin. Bizə sədəqə ver. O günahkar insanların, o tövbə eləməyən insanların, istiğfar eləməyən insanların, Allahın ən ehtiramını, hətta kafir də olsa belə vacib eləyən, elədir ki, atanın ehtiramını saxlamayan insanların Həzrəti Yusuf bir anlığa olar ki, ayrıldılar bu dünyanın hər şeyinə, ondan sidqlə, ixlasla belə müraciət elədilər. Həzrəti Yusuf verdi, doldurdu da onların ondan artıq nə dəvələri yox idi, nə qabları yox idi yükləmə, pulunu da almadı, getdi. Bir anlığa, hələ günahın içində. Onda qalmışdı, məsələn, insan 3 dənə bir ay oruçda, 18 gün oruçda gələ bir dənə Qədri gecəsi keçirə, səhərə qədər istiğfar eləyə, sonra bir gündə tut gecə, gənə təzədən o bir gün fasilələrin özündə də bir hikmət var, bir əsas var. Adam elə ardıcıl olanda yorular, bəzi bir gün eləyirsən, sabah fikirləşsən nələri eləmədim. Təzədən bir enerji yığırsan, sonra bir dəfə də, sonra da gəlirsən bir gün fasilə ilə bir dəfə də oturursan səhərə qədər, yenə Allahla razı niyaz, yenə istiğfar, yenə dua, yenə zikr, yenə ağlamaq, Quranı başıva götürmək, Quranı əlivə götürmək, Allahın Quranı ilə. İndi bəzilər deyir, Quran başa, keçən dəfə dedi, Allahın Quranı başıma qoyuram da, nə pis iş var burada. Sən də durmursan ki, Quranı başa qoymaq yoxdur şəriətdə. Bidətdir bəyən Quranı başa qoymaq. Hətta 1000 dənə şey qoyulur insanların başına. Heç ona irad eləyən yoxdur. Hə qoyur bu Quranı başına, Allahın Quranını deyir Allah, bu sənin kəlamındır. Hacı, adam o iradə eləməyə utanmalıdır. Məsələn, Hə, o yəni özü bir mən dənə- şəxsən utanaram ki, bir adam müqəddəs bir kitabı başına qoyur. Mən də iradə eləyim ona. Biz də elə Utan- adətən də bizim millətimizdə var, başımın üstündə yerim var, gözümün bəli. üstə yerim var. Gəl qonağım ol gözüm üstə, başım üstə. Də nə oldu? Sən mənim kimi bir dənə günahkara deyəndə ki, gəl gözümün üstə yerim var, Quranı götürüb başıma qoyanda bu olur nə? Pis iş. Nəsə, o heç qarışdırmayaq. bəli. Gecəmizi qarışdırmayaq elə şeylərlə. Yaxşı. İnna hədəynahu səbilə imma şakirən və imma kəfura. Elə deyir, hə. İndi belə bir vəziyyətdə Allah gələ, bəndə gələ, bax bu dediyimiz riyazətlərdən sonra, bu əməllərdən sonra, bu istiğfarlardan sonra gələ dura İmam Zamanın qapısına müraciət eləyə. Ya əyyuhəl əziz, məssənə və əhlənə zür. Boş qaytarar əbəda. Heç vaxt da boş qaytarmaz. Özdə bu şirk yadda deyil. Şirk olsaydı Yusufun qardaşları şirk eləmişdi. Yaqub da qoymazdı onu eləməyə. Yaxşı, Yusuf Allahın peyğəmbəri deyirdi ki, "Şş, elə danışma, səs eləmə, bu şirkdir." Müraciətdir. Allah demir, mənim yanıma vasitə ilə gəlin, vəsilə ilə gəlin. Allah özü yaradıb, deyir, biz yaratdıq. Vasitəni Allah özü çıxardır ortalığa. Özü öldürür, deyir, biz öldürdük. Özü ruzi verir, deyir, biz ruzi verdik. Özü Quran nazil edir, deyir, inna nəhnu nəzzəlnə zikrə. Bu qədər vasitələri Allah gətirib çıxardıb ortalığa. Onun da qapısına, Allah mələki göndərir, gedir İbrahimin qapısına, o şirk olmur. Həzrəti Yusuf köynəyi göndərir, deyir, çək sizin gözünə atam, Quranın ayəsində gözü açılacaq. Gəlir, çəkir, o şirk olmur. Məsələn, biz bir dənə müqəddəs şey təbərrük eləyəndə şirk olur. Bunları o danışsınlar özləri üçün, mutu bi qeyzuhum məsələn, belə getsinlər. Amma ixlasla əsas mövzudur, gələsən o İmam Zamanın qapısına, səlahiyyəti böyük, ondan sonra işi böyük, ondan sonra nə deyim day belə, çox danışmayım, onda da deyəcəklər ki, Peyğəmbərdən də üstün tutursunuz. Qapısına da gələn günahsız adam, atasına ehtiram eləyən adam, Allahına ehtiram eləyən adam, ondan sonra cəmiyyətdə yalan danışmayan adam, pak-pakizə xanımlar, ağalar, cavanlar, yaşlılar, hər dəstədən, indi bütün məscidlərdə elədir də. Birdən biz o dostluğu dərk eləyib, o ağanın qapısını ya əyyuhəl əziz deyib, məssənə və əhlənə zur deyib, fətəsəddəq əleyna, sədəqə ver bizə, sədəqə ver bu gecə, bizlə, sədəqə də bizlə dostluğun olsun. Dünyada da biz elə keçinirik, səni tanımayanlar da yeyirlər bizdən də çox, səni tanıyıb inkar eləyənlər də yeyirlər bizdən də çox. Bir dişə çörək, bəyəm haçan dinsiz acından ölüb ki, dindar da acından ölə. Bizə başqa şey sədəqə ver. O şey ki, istəyirsən sənə hədiyyə verələr, versinlər, onu bizə ver. Onu ki, istəyirsən Allahdan alasan, özü üçün, ondan bizə də bir pay ver. Allahdan nələr istəyirsən, biz üçün onları da istə. Adam gələ bu qapıya gecənin bu vaxtında, bunları istəyə və bunları ala Allahdan, bizim gedə bilmirik axı, Allahla o cürə danışa bilmirik. Biz elə gərək kiməsə təvəssül eləyək, kiminsə vasitəsi ilə mövzu odur. Bax, bizi də bu yerlərə hazırlayan, ondan sonra bu yerlərə gətirib çıxan moizələrdir, nəsihətlərdir, məsumların sözləridir, Allahın Quranıdır, kitabıdır, razı niyazlardır, münacatlardır. Bir də həmin bu xütbədir ki, mən gündüz də elə, dünən də dedim ki, danışanda elə öz aramızda dedim ki, bu gün axırıncı gündür, bu xütbədən az da olsa bir neçə, baxmayaraq ki, siz də danışmışsınız, bilirəm, mən də qulaq asırdım ki, Mircəfər ağa ilə bu, amma nə qədər danışılsa yeri var. Niyə? Çünki Allahın, o Yevmullahın ən həssas günü, ən belə böyük bir Yevmullah günü, bəndələrin pak günü, Allahın höccətinin dünyadan çıxıb gedəndə axırıncı dediyi sözlər, axırıncı dediyi kəlamlar. O günləri danışırdıq, ha, siz buyurdunuz ki, imam dedi, Ona bir qılınc, yəni mənim çörəyimdən verin, mənim yatağımda yatırdın, onu incitməyin, artıq zərbə vurmayın, ölsəm bir dənə zərbə vurun, ölməsəm, tez oradan zirəng adamlar həmişə olub. Tez oradan o kişi qayıtdı ki, ölməsən nə eləyəcəksən? Da bu dünyasını dəyişir də, bu fürsətdir burada. Bundan nə soruşum? Qızıl almayacam, gümüş almayacam. Çünki dedim, ya hələ bu sözlər gümüşdür, qızıldır, dedi, vay sən al, o qızıl gümüş metaldır. Bunların nə dəyəri var ki, sən bu sözləri qızıl. Qoy bundan bir dənə, vay bu Reyhan Buruni can verəndə çağırır o aləm dostunu, deyir, ya bu nə? Deyir, can verirsən, deyir, can verirəm, bir var bu məsələyə cahil öləm, bir də var alim öləm, istəmirəm cahil öləm. Bir də ki, həll eləyək bizdən sonrakılar. Bu dedi, qalsam bağışlayacam. Ya hələ bağışlayacam, deyir, niyə? Deyir, mən istəyirəm Allah da mənə bağışlayanlardan yazsın. Gör nə boyda məktəbdir, gör nə boyda sözdür, gör nə qədər səmimiyyət var, nə qədər təvazu var bunun içərisində. Gör bəndənin Allah qarşısında özünü nə qədər ehtiyaclı, möhtac bilməyi var. Müharibələr fatihi, qalalar fatihi, ondan sonra imzasını Allah vurmuş, gecəni 1000 rəkat namaz qılan, yətəməl məltəməl moləssəqim, ilan vuran adam kimi qıvrılardı. Gəldilər xanım Zəhraya deyirlər, ya Zəhra, Əli öldü, dedilər, harada? Dedi, xurma ağacının altında. Həzrət isə əhəmiyyət vermədi. Dedilər, ya Zəhra, ay Peyğəmbərin qızı. Dedi, Əli ölmə, Əlinin o adi hallarıdır. Belə bir ibadət eləyən adam, Allahın imzanı, behişti, Peyğəmbərdən behişti imzası olan bir dənə adam, ondan sonra day fəzilətlərindən danışıb qutaramırıq. Deyir, mənim Allahın, mənim adımı bağışlayanların cərgəsində yazmağa ehtiyacım var. Ki, qoy Allah mənə bağışlasın. Bağışlayan, mənim nəyimə lazımdır bu İbn-i Mülcəm deyə, Şümür deyə kimdir? Allah özü bilər ondan. Özü yer verir. O, Əlşir Nəvai Yezidə çox lənət oxuyurmuş. Buna deyiblər ki, Yezidə sən bu qədər lənət oxuyursan, birdən Allah Yezidi bağışlasa nə eləyəcəksən? Dedi, Allah Yezidi bağışlasa ona günah, lənət oxuyanı ondan qabağa bağışlayacaq. Əgər Yezid kimdən cani bağışlanacaqsa, Allah Şümrü bağışlayacaq, bağışlamayacaq, İbn-i Mülcəm bağışlayacaq, bağışlamayacaq, özü bilər, hesabı onunlandır. Amma mənim vəzifəm Allahın bəndəsinə rəhm eləməkdir. Mənim vəzifəm Allahın bəndəsinə tərəhhüm eləməkdir. Allah məndən soruşsa, niyə qatili bağışladın? Allah, bağışlamaq sənin sifətindir. Sən o qədər elə qatillər bağışlamısan, o qədər elə günahlar bağışlamısan, o qədər adamlara göz yummusan. Allah həsənət təcavüzdür. Yəni, keçəndə də gözəl formada keçir. Bağışlayanda da bizim kimi də yaxşı eybi yox. Minnətlə, filanla, bəs məkanla yox. Elə bağış gözəl, həsənət təcavüz odur. Ya mən əzhərəl cəmil və sətərəl qəbi. Ey Allah ki, gözəllikləri həmişə çıxardırsan üzə və sətərəl qəbi, ay Allah, o ki sən pisliklərin üstünü örtürsən. Əbu Həmzə Somalidə bir yer var acı, deyir, ay Allah, mən bu ki cəsarət eləyirəm ha, arada bir günah eləyirəm ha, səni xəbərsiz hesab eləmirəm ha, ki Allahın xəbəri yoxdur bundan. Birdən Allah inşallah görməz, yox ha, yox, səni mən ərhəmər rahimin bilirəm, səni mən bağışlayan bilirəm. Səni bilirəm ki, açıb bu günahı mənə biabır eləməyəcəksən, mənə rüsva eləməyəcəksən. Ona görə bunu eləyirəm. Yoxsa mən bilsəm ki, sən də filan kəs kimi, elə mənim kimi, bu adamlar kimi, birində bir eyib görən kimi Facebook səhifəsində bütün dünyanın hamısına yazıb göndərəcəksən, eləmərəm, qələt eləyərəm. Amma sən səttar əliyubsan, qəffar-ı zunubsan, ona arxayınam. İmam Səccad əleyhissalam oturmuşdu, xidmətçisini çağırdı. Filan kəs cavab vermədi, filan kəs cavab vermədi. Bir dəfə də bərkdən çağırdı, filan kəs cavab vermədi. Durdu, açdı qapını, gördü düz qapının arxasında oturub. Dedi, ay filan kəs, eşidirdin, deyir, hə. Çağırmağımı eşidirdin, dedi, hə. Dedi, mən niyə cavab vermirdin? Dedi, arxayınam heç nə eləməyəcəksən. Arxayınam ki, danlamayacaqsan, tənbih eləməyəcəksən, çörəyimi kəsməyəcəksən, suyumu kəsməyəcəksən. İmam dedi, sənin bu arxayınçılığa, bu xoşbinliyə görə gedə azad elədim səni. Gedə azad elədim səni. Bax, ilahi sifətlər Allahın bəndələrində olanda gör nə gözəl olur. Kaziminəl qeyz, afinən naz və hum muhsinun. O bir nəfərin barəsində də imam istədi, o imamlardan hansısa bir nəfəri tənbih eləyə, o da xidmətçi yaxınlardan idi. İmam o biraz pis hərəkət eləmişdi nəsə. Bəli, qoyunun qıçını sındırmışdı. Ay sağ ol, hə. İmam Həsənin Hə, o da imam gəldi onu tənbih eləməyə, tez qayıtdı o ayəni oxumağa. Əlləzinə yunfiquna fis-sərra və zərra, İmam əlini saxladı. Amma qəzəbli qalıb buna. Kazimin Dedi, dalıcan dedi ki, Kazimin əl-qeyz. Möminlər qəzəblərini də udarlar. İmam elədi. Biraz da özünü saxladı. Dalıcan da qayıtdı dedi ki, və həm muhsunun. İmam dedi, get səni azad elədim. Ki, möminlər ehsan eləyən nə olar? İmam dedi, get al. Gör, bəndədə olanda Allahda olan sifətlər necədir? Zaten də Allah bəndəni ona görə yaradıb. İlahiləşdirməkdən ötürü. Yəni o ilahiləşmə yox da ilahi sifətlərə, ilahi sifətlərinə, müqəddəsləşməkdən ötürü Allah insanları yaradıb. Əbdə əteynə, hətta əcələkə misli. Deyir, bəndə mənə tabi ol, səni də özüm kimi qərar verim. Fəinnə qullu şeyin kun fəyun, fəinnəkə təqullu şeyin kun fəyun. Mən nə deyirəm, ol, olur, sən də nə deyirsən, ol. Zaten behiştə gedəndən sonra hamı belə olacaq da. Durub gedib əlini uzadıb oradan meyvə dərməyəcək, durub gedib bulaqdan su gətirməyəcək. Nə bilim, xala deyir ki, buz qoy suyun içinə ataq, nə olsun. Elə nə iradə elədi, nə istədi, hazır gələcək qarşısına. Bu ilahi sifətlərdən biridir. İnsan soyuq, məsələn, behiştin barəsində demirik, la şəmsə fiyhə və la zəmhərira. İnsan orada nə istidən, nə soyuqdan əziyyət çəkməyəcək. İnsan bəzən dünyada özünü gətirib elə bir vəziyyətə salır. Soyuq əla, isti əla, gün əla, külək əla. Amma onun əla olmayan nədir? Deyir, əla olmayan bir şey yoxdur ki, o Nəsimi deyir, can sənə canandan nə kim gəlsə, cigərlər ağrımaz, həq bilir. Bir zərrə neştərdən damarlar ağrımaz, şahə mehrindəndirmi, ya ki aşinalıqdandırmı? Cismimiz sərta soyallar ağrımaz, bir dənə söz orada nəsə yadım. Cismimiz səd parə soyallar ağrımaz. Deyir, şahə mehrindəndirmi, ya aşinalıqdandırmı? Ya bu Allaha məhəbbəti çoxdur, ya da mərifəti çoxdur. İkisindən biridir, bunu soyurlar, bu ağrımır. Ona görə deyir, yağış da əladır, qar da əladır. Yoxsa deyir, ay Allah yağış çoxaldı, ay Allah qar çoxaldı, ay Allah isti çoxaldı. Dünən eləmədi Allah. Da bunun mənası budur da. Amma görsə insan la şəmsə fiyhə və la zəmhərira, o behiştin abu havasını öz ətrafında yaradır. Dünyada istiyə də şükür eləyir, soyuğa da şükür eləyir, aclığa da şükür eləyir, toxluğa da şükür eləyir. Olanda da şükür eləyir, olmayanda da şükür eləyir. Özdə hamısı ona ləzzət eləyir. Hacı, siz orada bir hədis dediniz, ağlıma bir fikir gəldi. Dediniz ki, o məşhur qüdsi hədisdir də. Bəli. Əbdə əteynətdə. Bəli, bəli, mənim bəndəm, mənə itaat elə, səni özüm kimi qərar verim. Mən nəyə ol deyirəmsə olur, sən də nəyə ol desən, o da olar. Bəli. Bu məşhur qüdsi hədisidir. Bəli. Belə çıxır, Allahın bizə ümidi çoxdur da, hacı. Bəli. La yükəllifullahu nəfsən illa vus'aha demir. Allah heç kimə yükündən artıq yükləməz. Allah bizi ki meyraca aparmaq istəyir, deməli bizim qüdrətimiz var. Allah bizə oruç tutmağı vacib eləyib, oruca qüdrətimiz var, Allah onu bizə vacib eləyib. Namaza qüdrətimiz var, Allah onu bizə vacib eləyib. Cihada qüdrətimiz var, Allah onu bizə. Heç Allah bir adama deməyib ki, uçmalısan. Allah bir adama deməyib ki, özünü özü dağdan atıb öldürməlisən. Nəinki gücü çatmayan, hətta çətin olan bir şey Allah heç kimə neynəməyib. Yuridullah bikumul yusr və la yuridu bikumul usr. Allah sizdən heç çətinlik istəməyib. Allah hər şeyi siz üçün asanlaşdırıb. Deməli, Allah bizi istəyir müqəddəs olaq, paklandıraq və həmin o yükündən artıq yükləməmək mövzusu tam şəkildə deyir ki, Allah mehribançılığından istəyir bu cür olsun. İlahiləşdirmək istəyib insan. Onu ucaltmaq istəyib. Hər şeydə bir də insan gəlsin, desin, mən tapa bilmədim. Bu çatmadı. Biri ev tikir, məsələn, görsün, yubandı. Bala, nə oldu? Şifir yoxdur. Yubandı, təmirin qutarıyor, məsələn, nəsə tapa bilmirəm. Biri behişdə ev tikmək istəyir. Ha, bala, nə oldu? Deyə bilməz, material tapa bilmirəm. Deyə bilməz, məsələn, nəm şurup yoxdur, bolt yoxdur, qayqı, taxta yoxdur, nəm kraska yoxdur, aboy yoxdur. Deyə bilməz. Behiştin binaları üçün bizim əlimizdə hər nələr var. Məşhurdur bu. İndi sənədi ilə də işim yoxdur. Belə sənədi də indi olmasa da olmayıb da, nə olacaq? Deyir, Həzrəti Peyğəmbər Meyracda görür ki, tikilir bir dənə, bina da elə tikilir, dayanırlar, tikilir, dayanırlar. Cənab Cəbrayil deyir ki, Soruşur Cənab Cəbrəldən ki, bu nədir? Deyir, sənin ümmətin adamlar təsbih deyəndə onlar materiala çevirirlər, behiştə gəlirlər. Bunu Əllamə Əl-Mizanda gətirib. Hə, deməli dəqiq sənəd var. Adam deyir, qoy mən də ürəyimlə deyim, hə. Ki, ondan sonra dayananda, deyir, təsbihdən dayananda onlar da dayanırlar. Nə qədər buradan göndərməli şeylər var. Quran da deyir ki, və ma tuqəddimu li ənfusikum təciduhu indəllah. Nə göndərsəz Allah özünüzdən ötürü orada Allah yanında, özü də indəllah. Və bir ayə deyir, və ma indəllah baqin və ma indəkum yənfəd. Sizin özünüz üçün nə saxlayırsınız, məhvdir. Sabah gedəcəksiniz, görəcəksiniz, sıçan yeyib, cibinizdə pulunuzu sıçan yeyib, nə bilim, nəyizi o, tövlədə inəyizi çaqqalayıb, ondan sonra hətta heç nə də olmayıb, deyirsin, dəyərsiz. Dəyərsizləşib o 90-cı ildir, neçənci pul dəyişdi. Adam vardı, çamadanla pulu var idi. Dünən yadına düşəndə qürrələnirdi. İndi baxıb çamadana ağlayır. Elə deyir, heç nəyə dəyəri yoxdur. Utandığından da çıxardıb aparıb tullaya bilmir. Görəcəklər. Bunun varı imiş. Var imiş. Borc, abi səndən borc istəmişdim. Uşaq deyəcək, də mən səndən maşını istəmişdim. Arvad deyəcək, və kişi mən sənə demişdim. Məsələn də xanımlar adətən də belə çox özlərinə istəmirlər. Məsələn bu otağı belə elə və deyirdin yoxumdur. Buna görə xəcalətindən də çölə üzə çıxardı. Amma dünənləri milyoner idi. Elə deyil. Hətta adam var idi, heç yaxşı süfrə də qurmayıb evində. Uşaqları üçün. Yəni doyunca çörək də. Çörək də verməyib uşaqlarına, ancaq yığıb, Yığ. Keyfə yazma. Əcibtül mən əqənə bil hesab hədisi qüdsüdədir. Keyfə yazmalı. O adam ki hesaba yəqinliyi var, necə mal cəld toplayır, yığır? Heç nə. Allahın yanındakı əbədidir. Onu da siz Allahın yanına göndərirsiniz, baqin. Oradadır. Təciduhu indəllah. Allahın yanında tapacaqsınız. Bu bir ayədə deyir ki, və ma indəllah baqin. O ki Allah yanındadır, göndərmişsə o əbədidir. Heç bir bank, heç bir mühafizəçi, heç bir qurum onu o cürə nə eləyə bilməyəcək? Saxlaya bilməyəcək, qoruya bilməyəcək. Belə fürsətlər çoxdur. Mən Hacı Əli əleyhissalamın vəsiyyətinə buyurun, bəli. Bir neçə sözü çəkdi. Hə, bəli. Bir neçəsini oxuyum inşallah tamam eləyək. Qədrin əməlləri də var da inşallah. İnşallah. Hə, ki belə yəni ki vaxtımız var, narahat olmayın. Hə, usikuma bi təqvallah və Allah təbğiyyət dünya və inbəğətkuma. Deyir təqva, bilirsiniz də bütün ənbiyanın, məsumların hamının şüarı təqvadır. Allaha həmd, Allaha səna, Allaha peyğəmbər əhl-i beytinə salavat, ardizən təqva. Bəqərənin ikinci ayəsi də təqvadır. Zalikəl kitab la reybə fih hudən lil muttəqin. Bütün ayələr hamısı da deyir ki, təqva. Libası təqva xeyrun ləkum. Libas. Allah deyir ki, bu paltarı düzəltdi. Cəmaat indi bu modelyerlər elə bilirlər ki, özləri kəşf eləyiblər bu şeyləri. Düzdür, onlar yenilik eləyiblər, azaldıblar, qısaldıblar, geyimi üstünə qoyublar. İşim yoxdur. Amma kötü gün Allah deyir ki, biz paltarı yaratdıq da rişən ləkum. Sizin həm pisliklərinizi örtməyə, həm də sizin bəzək. Amma deyir və libası təqva zalikə xeyrun. Təqva libası daha xeyirlidir. Ya təqva azuqəsi daha xeyirlidir. Əli əleyhissalamda Nəhcül Bəlağada hansı xutbəsinə baxsan orada təqvasız başlamayıb. Yəni təqva kəlməsi var. Usikuma bi təqvallah və Allah təbğiyə dünya və inbəğətkuma. Nə badə deyir, dünyanın dalıca gedəsiniz ha. Dünya sizin ardınızca gəlsə də siz getməyin. Və dünya, ya dünya tuxadə onu, məni alladırsan ki, ənni ləstə ərifu halək. Güya mən səni heç tanımıram. Həzərəl məlikü həraməhə və ənəssənəbtü həlaləhə. Allah sənin haramından çəkinməyi mənə əmr eləmişdi, mən sənin halalından da çəkindim. Həzrət İmam Həsənlə özü baxın kim kimlə danışır, kim kimə vəsiyyət edir. Allahın 3 dənə höccəti yer üzündə biri o birisinə vəsiyyət edir, oğluna deyir. Biz məsələn, bəzən cəmiyyətimizdə belə bir mənfi xüsusiyyət var. Bir dənə məsələn ruhani danışanda, biraz sadə şey danışanda görsən tez möminlər götürdü, başladı SMS-təşməyə falan. Elə bəlkə də bu ruhanidən yazırlar. Əş gəlmiş, oturmuş burada nağıl danışırlar, nəm neynirlər, nəm yüngül danışdı, nəm neynədi, nə tərildi. Əşi bunu mən 1920-ci ildə eşitmişdim. Hə, 1920-ci ildən 100 il keçib eləmişdim bir dəfə buna əməl. Bir dəfə deyib yadıma salırdı, əməl elə. Buna baxanda görsən İmam Həsənlə İmam Hüseynə Həzrət Əli deyir ki, təqvalı olun. Yəni bizim möminlərin, bizim baxışımızdan bu nə sözdür? Ona deyərlər təqvalı olun. Bəli, İmam Əli əleyhissalam özü qəmbərə deyirdi, gəl moizə elə. İmam Sadiq əleyhissalam özü şagirdinə, ondan sonra xidmətçisinə deyirdi ki, gəl məni moizə elə. Qoy mənə də söz deyilsin. Hə, deyir ki, İmam Həsənlə İmam Hüseynə ki, dünya sizin arducan da gəlsə, siz dünyanın ardu. Baxın, biz də bəzən bir şey rastlaşır, biz o işi görürük. İstər xeyrə, istər şeyə. Biz bəzən də gedirik ardıcan. Tapırıq eləyirik, istər xeyirdən, istər şərdən. Bəzən də ki, bəzi şey bizim ardımızcan gəlir. İmam deyir ki, siz özdə təmiz insanın, pak insanın, Allahla dostluğu olan insanın dalıcan şeytan çox gəzər. Çünki şeytanın o məşhur bir dənə söz var, şeytanı bir yuxusunda görür əlində nə qədər zincir, deyir bu nə zincirdir, deyir bu insanların zinciridir, bu filan kəsindir, bu filan kəsindir, gedə-gedə söhbət eləyir və axırda görür zincirlər qutarda, deyir bə mənim zincirim var, deyir sənin zincir deyir, lazım deyir, sən elə zincirsiz gəzirsən də dalımcan, hə. Bəzən belə olur məsələn, hə görsən, amma o Allahın bəndələrinin dalıcan şeytan, Quranda ayə var, kimi seçdi, şeytan təmənna elədi ki, onu allatsın, ona bir toxunsun. Kimi seçdi qabağa? Adam qabağa çıxdıqdan şeytanı da qüvvələşir. Gərək mübarizəsini çoxaltsın. 2 rəkat namaz qıldım, biraz da gərək möhkəm deyənəsən. Rəhmətli Məşəd Səməd deyirmiş, 2 rəkat namaz qılan kimi Allah Teala adamı 6 ay aclıqla imtahan eləyir. Mənası bilmiş ki, 2 rəkat namaz qıldınız, Allaha yaxınlaşdınız, biraz hasarlarınızı möhkəm eləyin, ha? Şeytan bu yandan hücum eləyəcək. Hə, bir oruç tutdun, axşamçağı mənəvi saatlar başlayır. İndi şeytan başlayacaq ha səni hissləndirməyə. Maşında, svetoforda, evdə, küçədə, orada, burada, dükanda, məsələn, kassada biraz gecikəndir ki, məsələn, yubananda başlayacaqsan, nə qədər adam var burada? Nə qədər, bəs sən nə gəzirsən? Bu hamısı şeytanın şərvəsidir. Niyə? Görür, doldurur ovcun. Görür, Allah bağışlayır bunu. O da şeytanın dəftərində yoxdur elə bir şey. Hə, bəzi adamın ardıcan gəzir dünya. İmam Həsən, İmam Əli əleyhissalam da İmam Həsən, İmam Hüseyn əleyhissalama deyir ki, təqvalı olun, dünyaya. Təqvalı olun. Dünya sizin ardıcan da gəlsə, siz dünyanın arasına getməyin. Və la təəsəfə əla şeyin minha zuviyə ənkuma. Nə də ki, dünyadan o şeylər ki, itirmişsiniz, ondan ötürü də təəssüf eləməyin. Həzrətin başqa kəlamlarında da var. Həzrət buyurur ki, iki şey sizi məhv eləyəcək. Biri, əl-üzə gəlməyən şeyə ümidvar olmaq, biri də itirdiyiniz şeyin qəmin çəkmək. Oturub elə onun dərdini çəkəsən, bu yandan bu birisi batacaq. O şey ki, adam oturub evində görsən, bir nəri iqtisadi vəziyyət çox pis vəziyyətdədir də, əksər dünyanın hər yerlərində çətinliklər var. Adam görsən, heç nəyə gedir, məsələn, filan qədər girir, bankdan kredit götürür, bir də iş görür. Heç nəyə, nəyə əsasən? Ümid eləyir ki, inşallah düzələcək. Elə o ümidi kreditsiz otur elə də, yaxşı. Məsəl üçün, mən o misal başa salmaqdan, izah eləməkdən ötürü deyirəm. Hə, nə sən hələ əlində heç nə yoxdur, əlində heç bir yerdə işləmirsən də sən. Həzrət deyir ki, buna umud olma. O keçənlərə də çox təəssüf olma, eləmin qalacaqsınız ikisinin arasında. Və qula bil həq və əməl alil əcr. Haqqı deyin və əcridən də ötürü əməl eləyin, muzdan ötürü əməl eləyin. Elə şey əməl eləyin ki, onun müqabilində muz düşsün. İnnə səmənəkum əl-cənnə fəla təbi'uha illə biha. Qiymətiniz, muzdunuz da deyir, 5-dir. Ondan kiçiyinə özünüzü satma onu heç vaxt. Ondan ötürü və kunəli zalimi xəsmə vəl məzlumu, ona zalimlə də düşmən olun, Allahın düşməni ilə düşmən olun. Nədir? Məzluma da kömək. Məzluma da kömək eləyin. Məzluma da kömək eləyin və çoxdur acıblar. Bir ikisini də Allaha, Allaha fil əytam. İkisini də oxuyum, tamamlayın. Sizi, yetimləri sizə tapşırır. Yetimlərin var. Allaha, Allaha təhzirdir də o. Allahdan qorxun, Allahdan qorxun. Nə də yetimlərin barəsində. Və la tuğibbu əfvahəhum. Tuğibbu, yəni bir gün dolu, bir gün boş qoyma onun ağızlarını. Bəlkə də o elə aclığa vərdiş eləmişdi, apardın, bitkə çörəyi verdin, umsundurdun, sabah gözləyəcək. Sabah gözləyəcək. Özdə bəzi, xüsusən yetimlərin malı mövzusunda. Önər Seyid ilə danışırdı Qurandakı ayələrdən. Quranda bəzi ayələr deyir ki, Eləmün. Bu işi əmələ gətirməyin, bu işi əmələ gətirməyin. Amma bəzi günahlar var, deyir, yaxın durmayın. Və la təqrəbu maləl yatama, və la təqrəbu zina. Bu o qədər pisdir ki, Allah deyir, nəinki eləməyin, o yox, yaxınlaşmayın. Yaxınlaşmayın. Niyə? O oddur. O biri ayədə deyir ki, vəllezine yəkuluna maləl yatama zulmən yəkuluna fi butunihim nar. Zülm yolu ilə yetim malı yiyən qarnı od yeyir. Ona görə də burada deyir ki, və la tuğibbu əfvahəhum, ağızların bir gün dolu, bir gün boş qoymayın, və la yəzi'u bi həzrətikum, və əsas da bilir ki, onları qarşınızda, müqabilinizdə zayi eləməyin, təhqir eləməyin. O varlının, dövlətinin, vəzifələrinin, ondan sonra nə bilim, tanıdığın, cəmiyyətdə adı sanı olan adamın övladı sənin yanına gələndə necə reaksiya verirsən? Yetim də gələndə ona görə, ondan artıq gərək ehtiram eləyəsən. Niyə? Bunun atasına görədir, onun əmsinə görədir, onun dayısına görədir, bunun da Allahı var. Qədim nənələrimizin misalı idi. Deyirlər, kimin də nəyi olsa, yetimin də Allahı var. Allah onun sərpərəstidir. Görsən necə təkid eləyir, necə durur üstündə. Allaha, Allaha fi ciranukum, fə innahum vəsiyyətu nəbiyyukum. Allahdan qorxun qonşuların barəsində. Qonşuları Peyğəmbər, sizin Peyğəmbəriniz mənə vəsiyyət eləyir. Başqa yerdə də deyir ki, elə burada deyir, mazalə yusi bihim hətta zənənna ənnahu səyyüvərrisuhum. Peyğəmbər deyir, qonşuları bizə elə vəsiyyət eləyirdi. Biz güman elədik ki, elə oğul kimi, uşaq kimi, ailə kimi, bacı qardaş kimi qonşu da adamdan irs aparır. Elə güman elədik. Allaha, Allaha fil Quran. Quran. Və la yəsbiqukum bil əməli bihi qeyrukum. Quranı tapşırır. İndi ardınca namazda tapşırır inşallah. Bir dəfə qismət olsa gecələrin birində bunu elə buradan ardını oxuyarıq. Ha, bu Quran gecəsidir, Quran ayıdır. Ona görə bu Quranın üstündə bir iki dəqiqə dayanaq. Allaha, Allaha fil Quran. Qorxun Allahdan Quranın barəsində. Sizdən başqaları gəlib Qurana əməl eləməkdə sizdən qabağa keçməsin. O alim deyir, Avropaya getdim, İslam gördüm, müsəlman görmədim. Şərqə gəldim, müsəlman gördüm, İslam görmədim. Avropa ya Asiya, hansısa qeyri-müsəlman görərsən bütün mədəniyyətin, bütün ondan nədir, ədəbiyyatın, bütün təlimin, tərbiyyətin hamısının İslamın üstündə qurar, İslamla qurar, İslama uyğun qurar. Ədalət deyirsən var, təmizlik deyirsən var. Biz deyirik, yəni nəzafəti minəl iman, nədir, kuloku zibili qarışıq tullayırıq küçənin ortasına. Ən nəzafəti minəl iman, siqaretin paçkasını atdıq küçənin ortasına. Mən bunu bir dəfə də efirdə demişəm. Biz əskərlikdə olanda nə Rus var idi, bizim komandirlərdən idi. Ona fikir verirdik biz. Gəlirdi piyada, gəlirdi, həyətə çatan kimi o gedirdi zibil yeşiyinin yanına. Cibindən çıxardır, siqaretin kötüklərini atırdı orada. Yolda çəkdiklərini söndürüb cibinə atırdı. Uralın meşəsinin içində idi, ha. Özü də qış idi, yanmaq qorxusu da yox idi. O meşənin içində, o bu boyda, o boyda meşəyə, bu boyda siqaret kötüyü nə eləyəcək? Heç nə. Onu cibinə atırdı, gətirib atırdı. Biz deyirik, ən nəzafəti minəl iman, təmizlik imandandır, amma o ona əməl eləyirdi, heç biz də əməl eləmirdik. Buna görə Quran hər şeyi var. Ma fərrətna fil kitabı min şeyin. Allah Quranda deyir, hər şeyin proqramın biz bu Quranda yazmışıq. Qarnı ilə sürünən, qanadı ilə uçan, ayağı ilə yeriyən hamısının proqramı var burada. Heç nəyin də üstündən keçməmişik. Və başqaları da gəlib sizə qabağa keçməsin Qurana əməl eləmək. Mən Həzrəti narahat eləyən heç də Quranın tilavəti olmayıb. Əlbəttə. Rübbət alil Qur'anı vəl Qur'an. Zaten müsəlmanlar tilavət eləyirlər, əzbərləyirlər filan. Həzrəti narahat eləyən Quranın proqramıdır. Bəli. Quran tilavət kitabı deyir ki, tilavətinin savabı var. Tilavət müqəddimədir də. Müqəddimədir. Avazı yaxşıdır, ləhni yaxşıdır, qulaq asmağının nəyi var? Hətta məsələn belə yazasın, telefonda canlı yox, belə lentinə qulaq asasan, yenə savabı var. İnsanın ruhun oxşayır. Bax, işte muğam bilənlər, muğama maraqlı olanlar, sözə maraqlı olanlar, səsə maraqlı olanlar, hamısı var o tilavətin içərisində. Amma onlar hamısı gəlib müqəddimədir, əməl eləməkdən ötəri. Adam qəşəng qulaq asa, Məsələn də yaxşı qari Hacı Ruslan oxuyur. Ya məsələn qədim qarilərdən biri məsələn Kamal qardaş oxuyur məsələn. O əqimus salat və atuz zakat. Sən də qulaq assan, maşallah, Allah Allah da deyirsən. Sonra gedib qoyursan başı sübh namazı gedir qəzaya məsələn. Amma deyir vaxtında qıl. Elə deyir. Vaxtında qılmaq Allahın xoşuna gəlməkdir. Axırda qılmaq həddici yaxşıdır. Qəbul edin, buraxın çıxsın getsin. Amma vaxtında eləsən onu, Allah sevir. Rizayət sevmək mənasındadır. Allah inşallah bizi sevdiyi bəndələrdən qərar versin. O danışdıqlarımıza birinci özümüz əməl eləyək Allahın köməyi ilə və eşidənlər də əməl eləsinlər inşallah. Amin ya Rabbəl aləmin. Hacı, çox təşəkkür edirik. Bu gözəl moizəvə görə, gözəl dəyərli fikirlərinizə görə təşəkkür edirik. Bu həqiqətən nəfəsiniz çox təsirli oldu mənim özüm üçün, yəqin ki dinləyicilər üçün. Allah Teala inşallah bizim bu halımızı dəyərləndirsin və amin. İnşallah ki ona olan ümidimizi doğrultsun. Ona böyük ümidimiz var bu gecədə. Amin. Allah təbarək və təala inşallah ona olan ümidimizə görə Allah Teala bizə bəxş eləsin. Xoşbinliyimizə görə. Bəli, bəli. O Həzrəti İsa ilə Həzrəti Yəhyə idi, səhv eləmirəmsə. Biri cəhənnəm ayəsindən çox qorxurdu, biri behişt ayəsindən çox sevinirdi. Danışırdılar, o deyirdi, sən Allahın bu qəzəbindən qorxmursan, belə gülürsən. O da deyirdi ki, sən Allahın bu qədər rəhmətinə ümidin yoxdur, belə çox narahatsan. Cənab Cəbrayil gəldi, dedi ki, hər ikisi düz söz deyir, amma kim mənə daha çox xoşbindir, mən onun tərəfindəyəm. Bəli. Allah o xoşbinliyimizi çoxalsın inşallah. İnşallah. Amin. Hacı, çox sağ olun. Təşəkkür edirik. Allah qəbul eləsin. Allah razı olsun sizdən inşallah.